Azərbaycan hökumətinin iş görə bilməmək, iş görmək istəməmək, öz vətəndaşına bu qədər sayğısız münasibət göstərmək, bunun adı biabırçılıqdır. Bu siyasi bir nonsensdir. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizlərə salamlayıram. Efirdə mən Şamimin sizinləyəm. Qonağım isə Vətən TV-nin rəhbəri, yazıcı, dramaturq Eldəniz Quliyevdir. Eldəniz müəllim, xoş gördük sizi. Xoş gördünüz olsun. Təşəkkür edirəm. Eldəniz müəllim, artıq Rusiyanın Ukrayna ərazilərinə hücum etməsindən bir ay vaxt keçir. Yəni, Rusiya Ukrayna ərazilərini, torpaqlarını işğal etmək niyyətindədir. Ukrayna ərazilərinə təcavüz edib. Bir ziyalı olaraq bu təcavüzə, bu işğala münasibətiniz necədir? Siz elə sualda iki kəlmə işlətdiniz. Təcavüz və işğal. Bəli, bu heç bir beynəlxalq normaya sığmayan bir təcavüzdür. Hətta mən deyərdim ki, bu beynəlxalq hüquqda dövlətin bu cür addımları bəşəri cinayət sayılır. Və bu bir mənalıdır. Yəni, sən özgə bir, suveren bir məmləkətin torpağına girirsən və ona riyakarlıqla haqq qazandırmaq istəyirsən. Bunu heç cürə qəbul eləmək olmaz və dünya da bunu həzm eləmir və bu gözümüzün qarşısındadır. Görürsünüz, bütün Amerika Birləşmiş Ştatlarından tutmuş bütün Avropa ölkələri bu təcavüzü cinayət sayır və sərt şəkildə qınayırlar. Baxmayaraq ki, Rus politoloqları, eləcə də Rus hakimiyyətinin böyük kalibrli rəhbərləri buna müxtəlif don geyindirmək istəyirlər. Amma bunun bir adı var, bu bəşəri cinayətdir, siz dediyiniz kimi bu təcavüz və işğaldır. Amma mən inanıram ki, artıq 21-ci əsrdir. Rusiyanın təkidləri, təkidlə dünyaya yaymaq istədiyi ki, dünya nizamı, dünya düzəni dəyişməlidir. Niyə dəyişməlidir? Avropa öz ölkəsində, Avropalı öz ölkəsində yaşayır və ölkəsinin o cür yaşamaqdan məmnundur. Həmin maddi rifahı, həmin mənəvi rifahı yüksək səviyyədədir. Sən hansı haqla dünyanı dəyişmək istəyirsən? Putin faktiki olaraq öz Ukraynaya təcavüzü ilə öz-özünə qəbir qazdı. Putin son nəticədə Vladimir Solovyova bənzədiyini sübut elədi. Yəni ki, fərq görmədim mən. Bu qədər sadədir məsələ və bu nə ilə bitəcək? Necə sonuc olacaq? Bax, burada proqnoz vermək çox çətindir. Sən Ukraynanı, belə bir məsəl var, sən məni döyə bilərsən, əzə bilərsən, sındıra bilərsən, hətta öldürə bilərsən, amma sən mənə qalib gələ bilməzsən. Çünki ortada xalq var. Haqqın tələb eləyən, öz vətənini qoruyan Ukrayna xalqı var. Sən şəhəri ala bilərsən, amma o insanların ürəyində, ruhunda olan azadlıq hissini öldürə bilməzsən. Ona görə birinci gün ayağın atan ki, Rus ordusu, vandal Rus ordusu ayağın Ukraynaya atan gün artıq duzmuşdular bunlar. Bu qədər. Eldəniz müəllim, bir yazıcı kino dramaturq olaraq Ukraynada baş verənlər sizə necə təsir edir? Bilirsiniz ki, artıq bugün olan məlumata görə 120-dən çox uşaq öldürülüb. Yəni, günahsız körpələr həyatını dəyişməyə məcbur olur. Rusiyanın təcavüzünə görə günahsız insanlar öldürülür. Sizdə bu hansı təəssüratlar olur? Əvvəla o 120 deyirsiz, o ondan çoxdur. Ölən günahsız, məsum körpələr. İkinci, mən atayam, mən babayam. Mən həmişə özümü, bax, həmən öldürülən uşaqlarının, valideynlərinin, babasının yerinə qoymağa çalışıram. Və bu o qədər, ilin günün bu vaxtı o qədər böyük bir nonsensdir.
ağla sığmayan bir cinayətdir ki, bilmirəm, ancaq adamı kövrəldir, qəzəb və nifrət hissi yaradır adamda. Rusiya qarşı, Rusiya siyasətinə qarşı, onun işğalçı imperiya demək siyasətinə qarşı ancaq nifrət yaradır. Sadəcə çarəmiz odur ki, biz haqqı unutmayaq, haqqın yanında olaq, heç olmasa mənəvi dəstəyimizi verək, gözümüzün yaşın qəhərimizi boğaraq, gözümüzün yaşın silib qəhərimizi boğaraq, bax, həmən o körpəsi öldürülən, atası, anası öldürülən, uşağı öldürülən insanlarla mənəvi cəhətdən çiyin-çiyin olmağa çalışaq. Başqa nə çarəmiz var ki? Yəldən zaman, sosial şəbəkənin Azərbaycan segmentində Ukraynalı kifayət qədər dəstəkləyən insan var. Ancaq eyni zamanda Rusiyanı da dəstəkləyən insanlar var ki, öz rəğbətlərini ifadə edirlər, Putinə bir simpatiyasını bildirirlər. Bu cür insanların Rusiyanı dəstəkləməsinə münasibətini necədir? Bu nə dərəcədə doğrudur? Bilirsiniz, həyatda həmişə olub da, tutaq ki, şeytana tapınan, şeytana uyan insanlar da olub. Təbii ki, mənəvi dəyərlərə sökənən, əxlaqını, dinini, Allahını unutmayan insanlar daha çoxluq təşkil edib. Burada da belədir. O insanlar sadəcə, əgər bir sözlə demək mümkündürsə, nadandılar. Yəni, onlar baxırlar, görmürlər. Eşidirlər, qulaq asmırlar nə baş verdiyini. Çünki bu məsələdə Ukrayna-Rusiya müharibəsində o qədər aydın şəkildə ağla qara üzdədir. Aşkarlanıb ki, bunu danmaq ancaq nadanlıq və üzr istəyirəm əbləhliyidir. Yəni, bu ölkədə rus dilinin geniş yayılmasından mı qaynaqlanır? Burada rus dilinin bir təsiri var mı ki, bu mühitə təsir edir? Yox, mən elə düşünmürəm. Bu 5-ci kolon dediyimiz bir dəstə var, güc var, Azərbaycanda da var. Bu düşünülmüş şəkildə insanların fikrini çaşdırmaq istəyir, nə bilim, Putini haqq qazandırmaq istəyir. Bu həmən 5-ci kolon, onun rus dilinə nə dəxli var ki? Rus dili dildir. O Dostoyevskinin dilidir, Tolstoyun dilidir, Radishevin dilidir, Gogolun dilidir və s. və ilaxır. Biz helə Rusiyanı sevirik biz. Ümumiyyətlə, əgər sevgidən danışırıqsa, bax, həmən o Tolstoyun Rusiyasını sevməliyik. Putinin Rusiyasını yox. Gorkinin insan bu söz qürurla səslənir. Deyən Gorkinin Rusiyasını bəyənməli. Yəni, dilin nə daxlı var buna? Bu, düşüncə tərzidir. Belə deyək, körşah. Dil də üzr istəyən düşüncə tərzini formalaşdırmağa xidmət edən əsas ünsiyyət vasitəsidir. Bəli, mən ona görə dedim ki, mən hansı Rusiyanı qiymətləndirirəm? Mən də Rusiyada təhsil almışam. Ali ssenari və rejissorluq kurslarında. Və dünyanı o vaxtı mən danışıram 70-ci illər, 80-ci illərin əvvəli. Dünyanı biz Rusiyanın klassik ədəbiyyatından qabul eləyirdik, dərk eləyirdik. Dünya nizamı, indi Putin deyir, dünya nizamını biz də dəyişməliyik. Dünya nizamını həmən o xeyrxahlığı, humanistliyi əsas götürən həmən o klassiklər dəyişirdi. Biz o dildə dünyanı dərk eləyirdik. Amma indi düz saymıram ki, mən misal üçün rus dili, rus dilində əgər danışırsa Avropada o saat onu cəzalandırırlar və yaxud Çaykovskinin əsərini icazə vermirlər çalınsın. Bu emosional yanaşmadır. Amma dərindən götürsək, rus dilinin özü çox çalarlı, çox demək, çox tərəfli bir dildir və dünya ədəbiyyatına çox böyük töhfələr verir. Hətta ingilis dilinin özünə və yaxud digər dillərə. Onun üçün oyla bağlamaq mənə elə gəlir ki, qüsurlu yanaşmadır. Yəni, bu şəxsi mövqeyimdir. Amma
Rus tefekkürü, indiki Rus tefekkürü, emperyalist, imperya nefsi, bak ona koşulan hiç Rus dilinde danışmayan, tutar ki bizim Azerbaycan dilinde danışan, bayağısız dediğiz, menden de yakşı, selis danışan insanlar var. Hemen o tefekkürle. Ne dekli var ki onun? Hiç Rus dilinde danışabilmir ama indiki var var Rus ordusuna hak kazandırır. Ay ne bileyim, bunlar girmeseydi falan olacaktı. Yani ki nağıllar danışan elə Azerbaycanlı dilli insanlar da var. Yani dili qınamaq olmaz. Dil istənilən halda. Rus dili də, Əfqan dili də, nə bilim, Buşmen dili də, hamısı onlara biz müqəddəs bir anlam kimi baxmalıyıq. Eldar Mən, hazırda Azərbaycan hökumətinin Rusiya-Ukrayna istiqamətində yürütdüyü siyasətə bir ziyalı kimi necə dəyərləndirirsiniz? Valla ziyalı bir sadə vətəndaş kimi deyə bilərəm. Yəni ki, ziyalı kimi deyəndə o saat məsuliyyət adam götürür üzərinə. Nə qədər paradoksal olsa da mənim müxalif mövqeyim öz yerində. Amma mənə elə gəlir ki, indiki zaman kəsiyində, bax bu qarışıqlıqda, dünən elə sözü qoyub başqasına keçim, dünən Rus demək siyasi şərtçiləri dəyərimi masada açıqca dedilər ki, əgər Azərbaycan, Qazaxıstan, Ermənistan, Özbəkistan bir neçə ölkələr, demək keçmiş Sovet ölkələr adını çəkdi. Onlar deyir, aydın şəkildə öz mövqələrini ortaya qoymasalar və bizi ilə olduqlarını bəyan etməsələr, məhv olacaqlar. Açıq şəkildədir. Yəni bu, o politologlar dedilər ki bunu, bunlar demək, əslində rəsmi Kremlin sötçüsüdürlər. Buna baxmayaraq, bu cür çətinliyə baxmayaraq, hesab edirəm ki, Azərbaycan indiki zaman kəsiyində düzgün siyasət yürüdür. Bilmirəm, bunun adını balanslaşdırılmış qoya bilərik və ya müdrik qoya bilərik, ağıllı qoya bilərik. Hər halda bugün Allaha çox şükür ki, dükanlarımızda, mağazalarımızda, marketlerimizde mallar var, boş deyil piştaxtalar. Allah'a şükür ki, ölüm itim yoxdur. Baxmayaraq ki, Ukrayna'da bir neçə həmvətənlərimiz isə ateş, Rusların ateşi nəticəsində qətlə yetirdilər. Amma cam halında sabitliydi. Bu sabitlik bugün aldığımız hava qədər, içdiyimiz su qədər vacibdir. Bu siyasəti davam eləyə bilsək, Azərbaycan hakimiyyəti bunu davam eləyə bilsə, əlbəttə, bu çox gözəldir. Türkiyədə həmən mövqeyi tutub, mən gördüyümə görə. Yox, demək olar ki, yox, siz bir mənalı surətdə gərək belə eləyəsiniz, falan eləyəsiniz. Onu biz deyirik, Rusiyanın işğalçı siyasətini biz deyirik. Amma mən elə gəlir ki, düzgün mövqeydir ki, rəsmi Bakı çox, demək, düzgün mövqe sərgiləyir bugün. Evlət Hanım, bu Rusiya-Ukrayna müharibəsindən dolayı qeyd etdiniz ki, Ukraynada soydaşlarımız, bir neçə soydaşımız daha dəqiq isə həlak oldu. Ancaq eyni zamanda bundan digər Rusiyada yaşayan soydaşlarımız da ciddi əziyyət çəkir. Bu günlərdə sosial şəbəkədə yayılan videolara görə, yəni çox ağır durumda Azərbaycan-Rusiya sərhədində soydaşlarımız yaşamağa məhkum oldular. Yəni onlar Azərbaycan tərəfindən qəbul olunmadığı üçün, qəbul olunur, daha dəqiq desək, sərhədlər açılmadığı üçün Azərbaycana qayıda bilmirlər. Bu baxımdan həm bu sərhədlərinin açılması bir ciddi əngəldir, eyni zamanda təyyarə üçün uçuş biletinin qiymətinin 5000 manata qədər çatması barədə məlumatlar yayılır. Buna Azərbaycan hökumətinin mövqeyini, münasibətini necə dəyərləndirirsiniz? İnsanlarımız müraciət edir ki, biz kimə müraciət edirik? Çox ağır durumdayız. Bundan xəbərim var. Bu bir abırçılıqdır. Azərbaycan hökumətinin iş görə bilməmək, iş görmək istəməmək, öz vətəndaşına bu qədər sayğısız münasibət göstərmək. Bunun adı biabırçılıqdır. Bu siyasi bir nonsensdir.
Yani sen demek bilirsen ki bunlar təzyiqdən, nə bilim, təqibdən qaçıb gəlib və sənin öz ölkəsinə gəlib. Qapını bağlayırsan ki, yox, mənim nazirlər kabinetinin belə bir qərarı var. Yəni, bu heç bir dəftər kitaba yazılmayan bir özbaşınalıqdır. Bir sadə həll olunmalı iş, gör neçə gündür sürünür və orada, sərhəddə bizim soydaşlar, qan bir, can bir olan soydaşlarımız min əziyyətə qatlaşırlar. Mən bilirəm o sərhəddə qalmaq nə deməkdir. Nə qədər insanın qüruruna, ləyaqətinə zərbə deməkdir. Və eləcə də öz vətəninə, öz ölkəsinə qarşı onları da qəzəb yaradırlar. Daha doğrusu o, həmən dediyim o nazirlər, baş nazir bir sadə həll edə biləcəyi şeyi bu qədər uzadırsa, o nəyi baş nazirdir? Bu nə hökumətdir? Mən bunu qəti surətdə və sərt şəkildə qınıyıram. Bir vətəndaş olaraq. Pandemiya artıq demək olar çox səngimə üzrədir. Yəni, kəskin bir vəziyyətdə deyil. Bu halda bu sərhədli bağlamaq kimlərə sərf edir ki, hələ də oradakı soydaşlarımıza bu vəziyyət verirlər? Valla, o pandemiya zat bunlar o, həmən o səbəbi gətirirlər ki, bizim soydaşlarımız orada əziyyət çəkirlər. Bu yalan bir, riyakar bir demək səbəbdir. Bilirik ki, indi pandemiya da azalıb. Heç azalmasa da, tutaq ki, 5000, gündə 5000 adam xəstələnir. Sən öz vətəndaşı qapının ardında qoyarsan, bunu həll eləmək çətin deyil axı. Çünki indi bu şey deyil ki, ürək əməliyyatı deyil ki, açıq, açasan, onu düzəldəsən, 5 saat olan. Bu 5 dəqiqədə həll olunan şeydir. Bir test verirsən, hər şey normaldırsa, bıraxırsan ölkəyə. Normal deyilsə, müalicəsini orada eləyirsən. Nə bilim, müəyyən bir çadır şəhərciyə açırsan, müayinəsini eləyirsən. Valla, bu demək son zamanlar məyələ gəlir ki, Azərbaycan hökumətinin demək çox biabırçı, belə söz də tapmıram, heç bir dəftər kitaba yazılmayan demək sayğısızlığıdır bu öz vətəndaşına qarşı. Buna son vermək lazımdır. Özdə çox təcili, bugün, sabah, bir saat sonra buna son vermək lazımdır. Belə şeylər yaramaz. Bu qədər. Eldəz mən, son olaraq bir sualım da var. Bir yansı kimi sizə bu Ukraynada baş verənlər ürək ağrısı verir. Sosial şəbəkədə paylaşımlarınızdan, statuslarınızdan da bunu görürük. Sizdə bu bir yansı olaraq hər hansı bir əsəri yazmağa bir söz gedir mi? Şamo, qardaşım. Bugün o qədər içimdə Ukrayna ilə bağlı o qədər kədər, qüssə var ki, o mənə mane olur onu dəftərə, kitab, nədir bu, vərəqə köçürməyə. İndi ancaq içimdə o Rusiyaya qarşı çox böyük qəzəb, narahatlıq, hətta nifrət hissi var. Ukraynaya təcavüz, şəxsən özümə təcavüz hesab edirəm. Dəyən güllə, uşağa dəyən güllə, öz uşağıma dəyən güllə hesab edirəm. İndi gərək vaxt keçməlidir ki, bütün bu şeyləri anlayasan, dərk eləyəsən, sonra onu bədi yazıya köçürəsən, yəni nəyisə bir şey yaradasan. İnşallah, yəqin ki, nə vaxtsa ömür qismət olsa, elə bir əsər də yazılacaq. Çox sağ olun, İldaz müəllim, təşəkkür edirəm. Siz də sağ olun.